Azərbaycan Milli Azadlıq Hərəkatının lideri, böyük mücahid, böyük fikir adamı Əbülfəz Elçibəyin anım mərasiminə toplaşmışıq. Və çox sağ olun ki, sizlər bu mərasimdə iştirak edirsiniz. Millətimizin taleyində və tarixində rol oynamış bu böyük insanı anırsınız, yaddan çıxarmırsınız və Əbülfəz Elçibəy 20-ci əsr tariximizdə önəmli şəxsiyyətlərdən biridir. Bu mübarizənin önündə, hələ Sovet devrində gəncliyin vətənçilik ruhunda tərbiyə olunmasında, millətçilik ideyasının Azərbaycan cəmiyyətində milli kimlik prosesinə çevrilməsində Əbülfəz Elçibəyin müstəsna xidmətləri olmuşdur. Və yer gəlmişkən deyim ki, Əbülfəz bəy müstəsna dərəcədə sadə bir insan olmuşdur. Bütün varlığı ilə vətənə, millətə bağlı olan, özün bütün ruhu ilə xalqa təslim edən bir adam idi. Və mən bütün şuurlu həyatımda bu qədər sadə, bu qədər səmimi, bu qədər gözü tox və bu qədər milli bir adamla çox düzün deyim ki, rastlaşmamışam. Və iş elə gətirib ki, biz bu mövzularda xeyli söhbətlər etmişik, xeyli müzakirələr etmişik və indi bütün bu şeylərin hamısının dövlət xadimi, dövlət başçısı demək olar ki, zamanımızdə təsadüf edilməyən bir hadisədir. Elçibəy milli qurur mənbəyi idi. Elçibəy milli bir dövlətin qurulmasının ideya rəhbəri idi. Bu bir il milli ideyanın oturuşması, milli dövlətin qurulması baxımından kifayət qədər səmərəli bir il oldu və əminliklə bir tarixçi kimi deyə bilərəm ki, Azərbaycan Xalq Cəbhəsinin idarə etdiyi həmin o bir il 1918-20-ci ilin mənəvi davamıdır, əxlaqi davamıdır, milli davamıdır və Əbülfəz Elçibəy də o böyük kişilərdən biri idi. Məsələn, Rəsulzadələrdən, Əlmərdan Bəygildən, Əli bəy Hüseynzadədən, Həsən bəy Ağayevdən, Nəsib bəy Yusufbəylidən, Fətəli xandan biri idi. O nümunənin biz örnəyini Əbülfəz Elçibəydə gördük ki, bu qədər, məsələn, Beytülmala rəhbərlik edəsən, onun bölünməsinə imza atasan, amma dolanışıq üçün yenə də öz məvacibi gözləyəsən. Bu bir növ Nəsib bəyin qoyduğu bir ənənə idi. Qəzetlərdə uydurmalar gedibdi, amma görürsünüz onu millətin qəlbindən, beynindən, düşüncəsindən çıxarmaq mümkün deyil. Ya hakimiyyəti də, Ataoğul Əliyev idarəçiliyi də Əbülfəz Elçibəyə qarşı məhz elə mübarizə aparırdı. Və bu baxımdan Elçibəyin milli və mənəvi ömrü ona qarşı mübarizə edənlərin ömründən, hər iki mənada ömründən daha uzundur, daha qalıcıdır, daha davamlıdır. Və heç bir çağırışla, inzibatı tədbirlə, təbliğatla nə Elçibəyi Azərbaycan tarixindən çıxartmaq mümkündür, nə də onu millətin qəlbindən çıxarmaq mümkündür. Biz bugün
Azərbaycan tarixinin ən böyük şəxsiyyətlərindən birinin, Azərbaycan Milli Azadlıq Hərəkatının liderinin, Azərbaycanda xalq tərəfindən seçilmiş ilk və təəssüf ki, hələlik son prezidenti, Azərbaycan Xalq Cəbhəsi partiyasının ilk sədri Əbülfəz Elçibəyi anmaq üçün toplaşmışıq. Artıq bizi ondan, onu bizdən 23 il ayırır. Amma bu qədər müddət keçməsinə baxmayaraq, Azərbaycan cəmiyyətinin əhəmiyyətli bir hissəsi günü bu gündə Elçibəyin yoxluğunu ciddi bir təəssüf və acı hissi ilə yaşamaqdadır. Onun doğum günü böyük bir sevinclə qeyd olunsun. Tərk etdiyi gün isə yüz minlər üçün acı olsun. Əbülfəz Elçibəy həmin o az sayılı böyük şəxsiyyətlərdən, elə konkret deyək, iki böyük şəxsiyyətdən biridir. Biz bu hissi Azərbaycan xalqının hələ ki bir Rəsulzadə üçün, bir də Elçibəy üçün yaşadığını görürük. Əbülfəz Elçibəy çətin bir dövrdə yaşayıb. Sovet imperiyasının dövründə yaşayıb. Ömrünün böyük bir hissəsi bu imperiyanın vaxtına düşüb, imperiya ilə mübarizə aparıb, imperiyanın həbsxanalarında yaşayıb, amma sona qədər də deyib ki, bu imperiya dağılacaq. 23 il keçib, amma Azərbaycan hakimiyyəti bu gündə gerçək demokratik alternativləri məhv eləmək iddiasından əl çəkməyib. Bu günlərdə bilirsiniz yəqin, siyasi partiyalar haqqında yeni qanun, ardınca İlham Əliyev imzaladı İnzibati Xətalar Məcəlləsində düzəlişlər, partiyaları, real müxalifət partiyalarını qadağan eləmək, qadağan olunmuş partiyaların fəallarına da siyasi fəaliyyətə görə yüksək cərimələr kəsmək, faktiki tək partiyalı sistemə getmək istəyir. Biz bunu bilirik, qarşısındayıq, hər şey eləyəcəyik, bütün siyasi hüquqi yollardan istifadə eləyəcəyik qarşısını almağa. Amma tək biz bacararıq mı? Əziz həmvətənlər, ey Elçibəyə 4 iyuna görə irad tutan və onu bağışlamayanlar, buyurun, indi səsiniz çıxsın. Yenə də bizi tək mi qoyacaqsınız? Bəli, biz bu mübarizədə varıq, hər şey eləyəcəyik. Amma bir neçə min fədakar insan böyük bir zor aparatının qarşısında tək qalmamalıdır. Mən sizlərə üst tuturam, əziz həmvətənlər. Burada təkcə iştirak eləyənlərə yox. Bilirəm ki, indi bu video yayılacaq Azərbaycanda. Bütövlükdə Azərbaycan xalqına üst tuturam. İndi də yenə o məqamlardan biridir ki, sadəcə oturub tamaşaçı oturacağından kimin haqlı, kimin haqsız olduğunu müəyyənləşdirmək yetmir. Artıq haqqın yanında olmaq, haqq üçün səsi ucaltmaq, nahaqqın qarşısında dayanmaq, heç olmasa, heç nəyə gücün çatmırsa, səsinlə, sözünlə, yazınla dayanmaq zamanıdır. Ona görə də hər kəsə müraciət edirəm. Azərbaycandakı rejim, Azərbaycan demokratik qüvvələrini, yox, təkcə demokratik qüvvələrini yox, millətimizi yeni sınağa çəkir. Yenidən müstəqilliyin 32 ilindən sonra Azərbaycanda tək partiyalı sistem yaratmaq olarmı? Bu xalq buna imkan verərmi? Bizi xalq olaraq dişlərinə vurmaq istəyirlər. Əgər sakit qalsaq, əgər etiraz eləməsək, əgər müqaviməti təşkil eləyə bilməsək, bəli, Azərbaycanın müstəqilliyinin 32-ci ilində ölkədə bütün demokratik müxalifəti məhv eləmək və tək partiyalı sistemə keçmək istəyirlər. Ona görə də təkcə keçənləri təhlil eləmək azdır. Təkcə keçənlərdə kimin səhv, kimin düz olduğu barədə ağıllı mühakimələr yürütmək azdır. Bu günün problemlərinə də münasibət bildirmək lazımdır. Və böyük Əbülfəz Elçibəyin bizə vəsiyyət elədiyi o demokratiya yoluna millətimizi çıxarmalıyıq. Əbülfəz Elçibəyin biz cəbhəçilərə ən böyük vəsiyyəti nə idi? Yadınıza bir daha salıram. Müstəqilliyi biz gətirmişik, demokratiyanı da biz gətirəcəyik Azərbaycana. Varıq mı? Sağ olun. Thank you.